Ürək qüsurları çəhrayı və göy tiplərə bölünür. Ümumiyyətlə 250-dən artıq nazologiyalar var. Azərbaycanda ən çox yayılmışları mən sadalaya bilərəm. Azərbaycanda ən çox yayılmışlar göy tip qüsurlardır. Bu, falototetradası, iki çıxışlı sağ mədəci, ağciyər arteriyasının stenozu və qeyri-simptomatik keçən qüsurlardan, məsəl üçün, qulaqçıq araz çəpərin defekti, mədəci araz çəpərin defekti və açıq arterial axacaq da Azərbaycanda çox yayılır. Amısından çox, daha çox falototetradası, yəni göy tipli falototetradası. Falototetradası ümumiyyətlə, yəni 4 qüsurdan belə deyək, ibarət olan bir xəstəlikdir. Bu, mədəci arası çəpərin defekti, ağciyər arteriyasının kombinə olmuş stenozu, aortanın dextra pozisiyası və sağ mədəciyin hipertrofiyası ilə xarakterizə olunan bir qüsurdur.